Liftlərdən danışacağıq. Lift çox mərtəbəli binada yaşayan, yəni birinci mərtəbədən sonra yaşayan hər kəsin əlindən tutan bir vasitədir. Binalarda liftlər quraşdırılır və artıq köhnə liftləri də dəyişdirməyə başlayıblar, yenilərini quraşdırmağa başlayıblar. Amma ancaq, lakin o yenilər də sıradan çıxır. Onları kim sıradan çıxardır? Sakinlər mi onu xarab eləyir, yoxsa ora keyfiyyətsiz mi lift qoyulur? Ya da niyə problemin lift daşınmaq üçün istifadə olunur? Baxaq. Həddin artıq bir şeydir. Dəfələrlə hadisələr olurdu, liftlərdə adamlar qalırdı. Bir baxlar sakinlər liftlərin köhnəliyindən istifadə yararsız olmağına şikayət edirdi. Amma artıq bir müddətdir ki, paytaxtda əksər binalara liftlər dəyişdirilib, belə müasirləri ilə əvəz olunub. Amma bəzi sakinlərin bu liftlərdən düzgün istifadə etməməsi və yaxud da təyinatına görə istifadə olunmaması liftlərin tez-tez xarab olmasına, sıradan çıxmasına səbəb olur. Ağıllı istifadə etmək lazımdır. Yəni, birdən-birə acgözlü elib dolduranda hələ olar. Təmir eləyir, daşları doldurur. Yükü doldurur, əlbəttə ki, zay eləyir, lifti sıradan çıxar. Bir dəfə Ankara'da oldum. Hələ mən bir dəfə görmədim ki, bir ağır bir sumku ilə ya ilə bir nəsə bir şeylə gəlib bu liftə girələr. Bizdə kim nəsə də onu eləyir. Daş da daşıyırlar, nə bilim, adam da daşıyırlar, hər şey daşıyırlar. Üç gündən bir xarab olur. Kəndə peşkom əcburuq. Mütəxəssislər deyir ki, bu cür problemlər əksər hallarda liftlərin təyinatına görə istifadə olunmamasından baş verir. Belə ki, əksər sakinlər sərnişin liftində yük daşıyır. Bir də liftdən istifadə edərkən onun texniki göstəricilərini nəzər almaq lazımdır. Hər bir liftin yük götürmə qabiliyyəti onun kabinasının döşəməsinin sahəsinə görədir. Döşəmə sahəsi, misalsın, 0,9 metr kvadrat olanda o 4 nəfərliydi. Bura çalışı 5 nəfər, 6 nəfər, 7 nəfər minəndə o lift sürətini artırıb gedib liftin şaxtasında buferin üzərinə dayanacaq. Artıq yüklənmə olmaz. Onun sıradan çıxmasına səbəb həm sakinlər tərəfindən, həm də xidmət edən servis xidməti tərəfindən ola bilər. Yəni, vaxtlı-vaxtında liftlərə servis xidməti göstərilməlidir ki, o sıradan çıxmasın. Fövqəladə Hallar Nazirliyi rəsmisinin sözlərinə görə, hər bir lift ayda azı bir dəfə aidiyyatı qurum tərəfindən yoxlanılmalıdır. Nazirlik isə ildə bir dəfə yoxlama aparıb liftlərin istismarına icazə verir. Elə olur ki, deyək ki, onların burazlarında problem də var. Sərnişinlərin təhlükəsizliyi gözlənilirsə belə bir şeydə, onların mütləq istismara dayandırılır. O göstərilən nöqsanlar aradan qaldırdıqdan sonra onların istismar icazə verilir. Qeyd edək ki, paytaxtda 170 çox mənzilli binada 580-dən çox lift dəyişdirilib.